Bu gün Dövlət Sərhəd Xidmətinin vertolyotunun qəzaya uğraması nəticəsində 14 nəfər hərbiçi həlak olub. Onların siyahısını təqdim edirik. Polkovnik Füzuli Cavadov, Polkovnik Leytinat Emil Nəzirov, Kapitan Cavid Bayramlı, Mayor Elmir Həsənov, Mayor Emil Mayılov, Mayor Elbrus Əhmədov, Mayor Murad Məmmədov, Kapitan Xəyyam Əliyev, Baş Leytinat Abdullah Süleymanov, Mayor Emil Əliyev, Leytinat Dərya Məzlunov, İşçi Nəbiyev, Kapitan Zeyhun Əhmədxanov, Baş Leytinat Fərid Nağıyev.